Əsl bal tutub barmaq yalayan vaxtı mil muğam bölgəsində arı vızıldısı nisbətən azalır. Bu o deməkdir ki, yaz balının süzümünə başlanılır. Arılar da biraz dincəlir. Sahlı rayonunda may balının süzümünə iyunun əvvəllərindən başlanılıb. Arıçılar da hazırki vəziyyətdən məmnundur. Arı ailələrinin işləməsi üçün əlverişli şərait bal məhsulunun keyfiyyətinə və məhsuldarlığına müsbət təsir göstərib. Arıçı Etiram Məmmədov deyir ki, xüsusən də may balı bölgənin spesifik məhsulu sayılır. Çünki may balının tərkibində 70 növdən çox bitkinin nektarı yer alır. Muğan bölgəsinin müxtəlif bitki örtüyü də may balına bir başqa təsir göstərir. Müxtəlif bitkilərdən, müxtəlif alaqotlardan, yəni həm ot bitkilərindən, həm meyvə ağaclarından müxtəlif bitkilərin çəkdiyinə görə qarşılığı çoxdur. Tərkibi qüvvəlidir. Bizdən bal alıb yiyən insanlar görürsən hərdən gücü çatmayanda deyir, o bir an balı biraz yumşaqdır. Görürüm ki, müştərilərdə may balını güclü sayırlar, qüvvəlidir, yiyə bilmir çox. Uzun illərdir arıçılıqla məşğul olan Rasim Bədəlov da bu mövsüm arı ailələrindən bu məhsul toplayacağına əmindir. İlk dəfə 2011-ci ildə iki qutu ilə arıçılığa başlayan müsahibimiz deyir ki, bu işlə həm qazanc əldə edir, həm də bu işdən zövq alır. Muğanda hamı deyir ki, bizdə vaxt var idi, dağ ballarından axtarırdıq. Lakin mən əminliklə deyə bilərim ki, bizim balın tərkibi yoxlanırsa, heç bir balına müqayisə eləmək olmaz. Çünki ilin 9 ayı burada günəşli, günəşli havadır. 9 ayında arı məhsul çəkməyə yem bazası var. Artıq bir neçə gündür məhsul yığımına başlanılıb. Birinci süzümdə bir arı ailəsindən demək olar ki, 30 kilogram bal məhsulu götürülüb. Növbəti süzümdə arıçılar məhsulun daha çox olacağını deyir və hər qutu hesabına təxminən 60-70 kilogram məhsuldarlıq nəzərdə tutulur. Yaqub Mehdioğlu, Samirə Qurbanova, Space Xəbər, Saatlı.